kıymet koyur. Heç aparanda bir icazə vermədi uşağa. Bilinmədi hardan gəldi hara getdi. Niyə qiymət qoymadın uşağa? Qiymət qoysun da, anaya qiymət qoysun da, başımı uca tutaram. Nə vaxt uca tutaram başımı, mən uşağıma qiymət qoyandım. Mən xəcalət çəkirəm, baxırlar hamısı gəlirlər, bir çiçəklər, mən uşağım torpağın içində, tanıdığımdan mən başımı çözəm edirəm. Mən niyə fərəh edirəm? Artık bir fərəh edirəm ki, prezident yaxşı baxır, mən uşağımı fərəh edirəm mən ona. Artık 3 aydır ki, bir grup şəhid ailəsi şəhidlərinin dəfn olunduğu yerin yol kənarı və bataqlıq olduğu üçün etirazlar səsləndirirlər. Dəfələrlə prezident aparatının və Milli Məclisin qarşısında şəhidlərinin yol kənarından götürülüb, 2-ci fəxri xiyabanda dəfn edilməsi üçün tələblər irəli sürən şəhid ailələrinin tələbi hələ də nəzərə alınmayıb. Bizim şəhidləri şəhidlər xiyabanına dəfn eləsinlər. Qəbul eləməməklər. Kimi bilmirsiniz? Biz görürsünüz. Biz 3 aydır gəlmişik. Keçən həftə Qənirə xanım qəbul etmişdi. Özündən yanaşdı 3 millət vəkili var idi. Bizə təxminən 10-14 gün müddət istəmişdilər. O müddətin 10 günü keçirdi artıq, amma hələ heç bir nəticə yoxdur. Bu gün də gördüyünüz kimi analardan biri Qənirə xanımla əlaqə yaradıb danışa bildi. Yenə bizə 2-3 gün müddət istədilər. Biz bildirmək istəyirik ki, bu Zakir Həsənov bu məsələyə çox biganəlik eləyir. Nəinki bu məsələyə, bütün şəhidlərə qarşı biganəlik eləyir. Zakir Həsənov, bu özbaşına əməllərimə son qoy, şəhidlərə sahib çıx. Bizim şəhidlərimiz digər şəhidlərdən heç bir fərqi yoxdur. Şəhidin əsgəri, generalı, marşalı olmur. Şəhid şəhiddir. Bizim şəhidlərimizi gətirin. Özümüz dediyiniz o 1500 nəfərli şəhidlər xiyabanına dəfn edin. Bizləri də bu yollardan canımız tutarsın. Yollara biz mühafizə çəkirik. Hara gedirik, polislə üzləşirik. Hara gedirik, nə bilim, kimlərlə üzləşmək lazımdır, onlar qalır kənarda, güc strukturlar bizi qarşılayır. Zəhmət olmasa canım çıxsın. Bizim şəhidlərimizə şəhid adına layiq qiymət ver. Özünü kör qoyma. Bəsdir. Sənin bütün əməllərindən bizim xəbərimiz var. Sən o Zakir Həsənovsan ki, 92 gündən yuxarı nəşi takılan şəhidimizi o gün göy-göy şəhidlər xiyabanında 10 dənə patron nədir o takılıb, o şəhidin ruhu yad edilmədi. Sən o Zakir Həsənovsan, sənin idimin budur. Yəni, sən şəhidlərə qiymət verməyi bacarmırsan. Bəsdir, bu hərməzisliklərə son qoy. Bu aidiyyatı qurumları niyə kör qalırsınız? Görün da, bəsdirin da, belə olmur axı. Nə qədər biz bu körrarı şilləri axtaraq tapaq? Heç kimi tapa bilmirik. Ziyafət Əsgərov tapamırıq, Məhərrəm Əliyevi tapamırıq. Müdafiə Nazirliyində vabşi heç kimi tapamırıq. Gənə bu prezident aparatında, Milli Məclisdə kimsə qabağımıza çıxır, sağ olsunlar. Bizi yola sada verə bilirlər, işimizi bacarıb görə bilməsələr. Amma Müdafiə Nazirliyində biz hələ 3 ayda bir adam tapa bilməmişik. Biabırçılıq bundan gəlir. Neyin yə, kimə deyək sözümüzü? Ali Başkomandana da dabanalar söz deməkdən çatmır da bu Ali Başkomandan xəbər olmur. Hamı xəbər olur, on xəbər olmur. Qardaşıyam, Şəhid Həsənov Temurum. Yəni, bilsinlər ki, mən dəfələrlə bunu demişəm, yenə deyirəm. Çalışsınlar bunlar bu şəhidlərə qiymət versinlər. Onsuz 10 ildə keçsə, 5 ildə keçsə, mənim qardaşımın nə işi orada qalmayacaq. Bunu hökumət nümayəndələri bilsinlər, əmin olsunlar ki, qalmayacaq. Nə iş ikinci fərqli yabanda? Sabah lazım olsa mənim qardaşımın nə işi birinci fərqli yabanda gələcək. 25 yaş var mənim balamın, 25 yaşında balamın üç canı, qanım qoydu orada, canım verdi orada. Niyə ona 2 metr torpaq çatmır mənim payına, 2 metr torpaq nədir onu qıymırlar mənim şəhidlərə. Danışanda dedilər, başınızı dik tutun, necə başını dik tutun 25 yaşında uşağım o balamın içində yatır. Hansı ana götürər bunu? O məmurların öz evladını ora aparıb qoysalar götürər. Xoşuna gələr o yer, geçsin aparsın və qoysun balasını ora, görək xoşuna gələn yerdir ora. Niyə 25 yaşında uşağı 2 metri torpaq və o hektarlarla torpaq aldı bizim babalarımız? Bir olaq, bir olmuşuz. Onda İlham Əliyev, bizim prezidentimiz əlin yumruq kimi birləşin, dəmir yumruq kimi birləşin. Biz də verdik babalarımızı, birləşdi. Aldılar torpaqları, indi niyə onlara 2 metri torpaq vermir? Budur şəhidlərimizin hörməti, budur bizə şəhid analarına olunan hörmət.
Biz yazıq döyülürük, biz də anıyıq. İki aydır biz bu bütün qapı, hansı qapıya gedirik üzümüzə bağlı, hansı qapıya gedirik bizə cavab. Gedin oturun, gedin oturun. Belə şey olmaz axı, belə. Hörmətsizlik olmaz. Biz də ya o balalarımız şəhid olub bizim. Qanın töküb o torpaqlardan hələ bizim balalarımızın qanı getməyib. Oğlumuzun adı şəhid olan. İslamov Elmi. Siz kapsayalım. Mənlə qalan yuzarı. Bu hansı, harada yazılıb bu? Dərəni, su dolur, üstündən qəbir batır, daş tökürlər, qum tökürlər, daş tökürlər, qum tökürlər. Hələ 3 aydır doldura bilməyiblər o qəbirləri. Onda nə yaxşı dəli gəlirdilər. İndi də gəlsinlər dirəli. Haydi balam yox. Olmadı ki heç bir. Ata ana bir dənə seydi. Onda döyüşürəm. Bu 3 gündə əgər həll olmasa bir şeydirsə, bunu niyə 3 aydır sürdürdünüz?